uşağı 4-cü sinifdən xüsusi məktəbə qoyanda çox götür-qoy eləmək lazımdır. Olar yoxsa olmaz. Ama tabii ki ona bakıp nəticə çıxarsan da, baxandan sonra bilirsən ki, bu uşaq budur ya yox. Tam uşağını bilir. Xüsusi məktəb elədir ki, uşaq 4-cü sinifdən özünü böyüdür orada uşaq. 4-cü sinifdən. Bence de uşaq hala birinci sınıfı biraz daha uzunlar, yani hiperaktif uşaq değil. Ama çok bilmem değil siz diyen şey. Cevap görmüşsünüz çatanda. Hə, özü-özünə baxmalıdır. Yəni bax necə də olmasa hərbi məktəb desək də diqqət qayğı yüksək səviyyədədir desək də özü baş çıxarmalıdır. Təbii, valideyn kimi deyil. Bəli, ona görə də uşaqlar var ki, canavar kimidir. Uşaq var ki, zəifdir, nə bilim, yəni o deyil də.